Türkiyədəki zəlzələ zamanı mütəxəssislər bildirib ki, bu təbii fəlakət həftələrlə davam edə bilər. Bu halda belə bir sual yaranır. Ölkəmizdə zəlzələ gözlənilirmi? Bu büyüklükteki bir depremin hissedilme uzağı 500 kilometreye varabilir. Dolayısıyla önümüzdeki günlerde bu zaten uyarı da verildi. Önümüzdeki günlerde çok sayıda haftalarca sürebilecek çok sayıda artçı deprem bekliyoruz. Bunların büyüklükleri 6-6,5 olabilir. Mən onu dedim ki, Azərbaycanın heç bir təsiri ola bilməz. Birinci, geoloji quruluş cəhətdir. Sesmotektonik quruluş cəhətdən, layların, ondan başqa qırılmaların ayrı-ayrı Türkiyənin özünün xəritəsində tektonik xəritəni göstəriblər. O qırılmalar hardan Mıram, Mərmərə dənizidir, o birisidir, bu birisidir. İkincisi, Azərbaycanın özündə hər gün təkanlar olur. Bunların içərisində hiss olunanı da olur, olmayanları da olur. Elə vaxt olur ki, səhv etmirəmsə 2 gün öncə 80 dənə təkan olmuşdu. Amma bir insan hiss eləməmişdi. Hamısı zəif təkanlardı, cihazlar tərəfindən qeydə alınıb. Zəlzələ zamanı titrəyişlər insanda qorxu, əsəb və stres yaradır. Odur ki, həmin an sakit və təmkinli olmağı bacarmalıyıq. Zəlzələyə qədər biz nə etməliyik, bunları bilməliyik. Zəlzələdən əvvəl biz əhaliyə tövsiyə edirik ki, zəlzələ haqqında evdə, öz ailələri daxilində, ətrafındakı insanlarla mütəmadi söhbətlər aparsınlar. Ailələrin zəlzələyə hazırlıq çantaları olsun ki, dərhal onlar zəlzələ baş verən zaman evi tərk edə bilsinlər. Bəzən insanlarda arasında baş verən təşviş nəticəsində onlar özlərini hündür mərtəbələrdən atırlar və xud liftdən istifadə edərək tez binanı tərk etməyə çalışırlar. Belə hallar yol verilməzdir. Zəlzələ çox ani vaxt ərzində baş verən təbiət hadisəsi olduğundan ondan qaçmaq çətindir. Ancaq bu zaman bəzi tədbirlər görməklə özümüzü qoruya bilərik. Zəlzələ baş verdiyi an küçədə olarsınızsa, onda binalardan, ağaclardan, elektrik naqillərindən kənarda çəkilməlisiniz. Sükan arxasındasınızsa, avtomobili saxlayıb titrəyişlərin dayanmasını gözləməlisiniz. Əgər zəlzələ zamanı kütləvi tədbirlərin keçirildiyi bir məkandasınızsa, o zaman əllərinizi başınıza qoyaraq gözləməli olduğunuzu unutmayın. Ruhiyyə Balakşiyeva, Ələkbər Baxşıyev, ATV Səhər.